Allah'ın şükredilememeyi en büyük günahıdır. Bunu bir sardan çarptım ben Kur'an ayasından. Mucize ayeti bu. Allah Kur'an'da buyurur ki, hel nucazi illel kafur. Bir biz naşükürden başkasını cezalandıracak mı? Yani bizim cezalandırdıklarımızın hamısı naşükürlerdir. Deyir, biz ümumiyyətlə, təsəvvür edin sözə baxın, biz ümumiyyətlə naşükürlükdən başqa bir şeyə cəza veririkmi? Deyir, necə yəni, sən yalana da cəza verirsən, qeybətə, deyir, hamısı bir xüsusiyyətdən gəlir. Bu naşükürdür ki, bunları eləyir. Bu naşükürlüyün təzahürləridir. Naşükürlüyün müxtəlif təzahürləridir. Bizim cəzamız onun naşükürlüyünə görədir. Naşükürlüydür ki, gedir, filan-filan günahları eləyir. Ona görə deyir, bizim cəzamız ancaq naşükürlüyə görədir. Şimdi deyəcəm, bu qədər bu şeyə diqqət eləmişdiniz. Görün, nə deyir Allah Quranda? Deyir, biz naşükürdən başqasını cəzalandırarıq mı? Yəni, nəyə cəza varsa, qaynağı naşükürlüyü. Bütün günahları.